İmam Sadıqə (ə.s.) E, hədisdə buyurur ki, e, Quran ayəsinə uyğun olaraq ki, Allah e, hər bir e, yaxşılığın müqabilində 10 bərabər savab verir və hər bir pisliyin də müqabilində elə özü qədər. Və həzrət buyurur ki, vay o adamın halına ki, qiyamət günündə bu 10 on, təklləri onlardan çox olsun. Yəni 10 təkllərinin sayı onluqlarından artıq gəlsin. Bəli. Yəni Allah yaxşılığın müqabilində çox verirsə, insan gərək nə qədər yaxşılıq eləsə və heç vaxt o pislikləri yaxşılığına çatmasın. Vay adamın halına ki, həqiqətən o qədər pislik eləmiş olsun ki, pis əməlləri o qədər çox olsun ki, tək olmasına baxmayaraq onlardan çox olmuş olsun. Biz e, burdan bu nəticəni də ala bilərik. Ki, əgər yaxşı e, əməlləri aradan aparırsa ə e, günahlar. Əlbəttə bunun mənası belədir. Baxın, əgər bir insan günahla ibadat eləyirsə, yəni həm günah eləyir, bir tərəfdən də ibadat eləyir. Bu yırtıq zəmbil ilə bazara al-ver eləməyə getmiş insana bənzəyir. Alış-verişə gedən insana bənzəyir. Yəni bir adam bir tərəfdən günah eləyə, o tərəfdən xeyir işlə görə elə bir yırtıq zəmbil ilə gedib alış-veriş eləsin. O zəmbilə hər nə yığsın, eva qaydanda içində heç nə qalmayacaq. Ona görə bizə tapşırıblar ki, günah insanın xeyir əməllərini məhv eləyir. İnsanın xeyir əməllərini aradan aparır. Ona görə ehtiyatlı olun. Bəzən və bu sualın cavabı insan üçün həll olur elə belə bu məsələdən sonra görsən, axı ibadat nurdur. Namaz nurdur, oruc nurdur, bir sıra ibadətlər ki, nəzərdə tutulub, xidmət eləmək, başqa məsələlər, bunların hamısı nurdur, həqiqətin, həqiqəti nurdur bunlar pusul ortalığı açıracağı. Axı biz uzun illər bəzən bu ibadətlə məşğul olmaqla qəlbimizdə bir nuraniyyət hiss eləyə bilmirik. Özümüzdə bir o nuru dərk eləyə bilmirik ki, bizdə o nuraniyyət var yoxsa yoxdur. Ya bilirik ki, o nuraniyyət bizdə yoxdur. Bunun səbəbi nədir? Məhz günahlardır. Məhz o yırtıq zəmbil ilə bazara gedib, bazardan alver elib qaydandıqdan sonra niyə mənim zəmbilim boşdur deyən insana bənzəyir. Çünki biz bir tərəfdən zənbilimizi yırtırıq, o tərəfdən də niyə içində bir şey qalmır deyə etiraz eləyirik. Ona görə savab əməllər, hətta az olmuş olsa, insan az eləsin. Yəni vacibləri ilə kifayətlənsin, heç müstəhab əməllərə çox o qədər əyb yoxdur, əhəmiyyət verməsə də, vacibləri ilə kifayətlənsə və bir digər tərəfdən günah eləməsə, çox az bir zamanda o nuraniyyəti özündə hiss eləyə bilər. Hiss eləyər ki, bu əməllər ona nuraniyyət gətirdi. Hiss eləyər ki, bu əməllər nə qədə onun qəlbində təsir eləyir. Amma Səh. bir tərəfdən insan günah eləyə. O tərəfdən nə qədə çox əməl etsə də, vaciblər, müstəhablar, heç ziyarət-ziyaret olsun nə qədər çox olsa, günahlar nirə... da bir tərəfdən olsa, insana boş zəhmətdən başqa Səh. bir şey qalmaz. Ona görə Əli ələssalam buyururdu ki, nə çoxdur gecə yarısında ibadat edənlər. Çə yorğunluqdan başqa bir şey əllərinə gəlməz. Və nadçox bu isti günlərdə oruç tutanlar ki, orucları susuzluqdan və acılıqdan başqa olara bir şey verməz. Niyə görə? Çünki insan diqqətli olmasa, insan bir tərəfdən ibadat, bir tərəfdən günah eləsə, ibadətinin səmərəsi olmaz. Qiyamət günündə də ki, ümid edirəm ki, Allah bizdən uzaq eləsin inşallah. Hamidan ki, bəzi insanlar e, şikayət el yazırlar və əməl dəftərlərini açıp baxanda görəcəklər bir şey yoxdur. Burada bir şey yazılmayıb. Ağa mən həccə getmişdim. Ağa mən namaz qılmışdım. Ağa mən ziyarət elmişdim. Hani bəs bunların savabı deyəcəklər gördüyün günahlar hamısının aradan aparıbdı. İnşallah inşallah uzaq eləsin bunlar.